Neftçalada isə yem bitkilərindən olan yoncanın əkininə maraq yüksəkdir. Fermerlər bir sıra aqrar islahatlar həyata keçirməklə ot istehsalını artırmağın mümkün olduğunu qeyd edirlər. Ötən il rayonda 8526 hektar ərazidə yonca bitkisi əkilib. Fermerlər bu sahələrdən 5 dəfədən çox biçin işi apararaq hər hektardan təxminən 400 ədəd yonca bağlaması əldə ediblər. Yoncanın məhsuldarlığı həm də havaların isti keçməsi ilə əlaqədar olub. Həmçinin məhsuldar yonca sortları da artım rəqəmlərində xüsusi rol oynayır. İstər əkilmə, istərsə də becərilmə və biçin dövründə fermerlərə dövlət dəstəyi göstərilib, növbəli əkin sistemi yaradılıb. Keçən il yonca 5 hektar yonca sahəsi əkmişəm, yüksək məhsul götürmüşəm. Bu il də ondan da daha yüksəyini götürmək istəyirəm. Bu illəri Neftçala rayonunda 8774 hektar sahədə yonca sahəsi salınmışdır. Bütün agrotexnik qulluqlar olunub. Bu da gələcədə məhsulun bol olmasına zəmin yaradır. Onların arasında təbliğat və təşkilat işlərinin aparılması, daimi mütəxəssisləri tərəfindən onlara verilən göstərişlər öz təzahürün deməli sahələrdə göstərir.